Dünya Azərbaycanlılarının həmrəylik gününün və 2019-cu ili yeni arzularla, ümidlərlə qarşılayacaq. Yeni ilin gəlişinə isə həmişə olduğu kimi daha çox uşaqlar sevinir. Çünki bu onlar üçün şaxta baba, qarqız, yolqa və çoxlu hədiyələr deməkdir. Yeni təqvim ilinə sayılı günlər qalıb. Marketlərdə də hazırda böyük canlanma var. Yeni ilin əsas atributlarından sayılan şam ağacına isə marketlərdə daha çox tələbat var. Bu həm də alıcıların büdcələrinə uyğundur. Bölgələrimizdə də yeni ilin gəlişi balacaların fərqli sevincinə səbəb olur. Bu ərəfələrdə bazarlarda, mağazalarda valideynlərin ilk üst tutduğu yolka, şaxta baba və hədiyə bağlamaları olan vitrinlərdir. Hazırda marketlərdə müxtəlif ölçülərdə fərqli dizaynlı şam ağaclarına, eləcə də şaxta baba qarqıza rast gəlmək olur. Onların görünüşü kimi qiymətləri də fərqlidir. Yolkaların qiymətləri 6 manatdan 200 manat civarında dəyişir. Aksesuarlar, yeni il bəzəkləri, zərlər 40 qəpikdən tutmuş. 1 manat, 2 manat civarında dəyişir. Əsasən, müştərilər boyu 1 metr, 1 metr 20 santlıq yolkalara daha üstünlük verir. Hədiyə bağlamalarının da satışında və görünüşündə fərqli yeniliklər var. Hədiyə qablarımız, bağlamalarımız vardı. 2 manatdan 9 manata qədər qiymətlərimiz, müxtəlif qiymətlərimiz var. Övladlarına özləri istədiyi məhsulları, yeni ilə aid yeyintilərini yadını seçirlər özləri. Yeni il aksesuarlarının içində nağıllar aləminə düşən balacaların bütün arzu və istəklərini reallaşdıran valideynlər diqqətimizdən yayınmadı. Uşaqlar üçün yolkalar almışıq, hədiyələri, şaxta babaları, qarqızları. İndi də uşağın ürəyi nə istəsə onu alacaq. Biz gərək uşaqlarımız da sevindirək də. Yeni ildə böyüklərdən ən çox uşaqlar sevindir. Əl qaban üstündə təhvil olduğu üçün mən də uşaqlarımıza qaban almışam və qeyri hədiyələr alacaq. Təzə ilə hazırlaşan balacalar indi sevimli personajları Şaxta Baba və Qarqızla yolka ətrafında əyləncəkləri günü səbirsizliklə gözləyirlər. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.